Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Nazirliyin dəstəyi ilə hazırlanaraq nəşr etdirilmiş Azərbaycanın milli qəhrəmanlarının həyat və mübarizəsi haqqında sənədli materialları əhatə edən Milli Qəhrəmanlarımız kitabının təqdimatı olub. Tədbirdə millət vəkilləri, ictimai xadimlər, qeyri-hökumət təşkilatlarının nümayəndələri, ayrı-ayrı milli qəhrəmanların doğmaları iştirak edib. Əvvəlcə Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə həlak olmuş qəhrəmanların xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov tədbiri giriş sözü ilə açaraq vətənimizin ərazi bütövlüyü və konstitusiya quruluşunun müdafiəsi uğrunda döyüşlərdə böyük şücaət və igidlik göstərmiş milli qəhrəmanlarımıza daim hörmət və ehtiramın olduğunu, qayğıkeş münasibətin göstərildiyini söyləyib. Öz həyatını qurban minlərlə şəhidi olmuş, minlərlə mərd olmuş məhzizi tarixlərdir. Və onların zaman-zaman xatirəsinin yaşadılması, gələcək nəsillərə çatdırılması və millətin tarixinin belə qəhrəmanlıq nümunələri əsasında formalaşdırılması haqqı özlə millətin, dövlətin, xalqın qəhrəmanlıq salnaməsinin formalaşdırılması Kitabın müəllifi Elşən Uluxanlı, Nazirlik tərəfindən Milli Qəhrəmanlarımız kitabının hazırlanması və nəşrinə verilən dəstəyin ümumən Milli Qəhrəmanlarımıza və şəhid olan qəhrəmanlarımızın xatirəsinə hörmət və ehtiramın əməli bir nümunəsi olduğunu diqqətə çatdırıb. Müharibə, Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının sədri General-Mayor Dadaş Rızayev bildirib ki, Milli Qəhrəmanlarımızın daha geniş şəkildə tanıdılması, onların həyat və qəhrəmanlığının təbliği bugün Azərbaycan gəncliyinin vətənpərvərlik ruhunun yüksəldilməsi məsində ümumən hərbi vətənpərvərlik tərbiyəsində mühüm rol oynayır. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbli respublikamızın ərazi bütövlüyünün müdafiəsi uğrunda döyüşlərdə igidliklər göstərmiş milli qəhrəmanlarımıza diqqət və qayğı göstərilməsi, eyni zamanda şəhid qəhrəmanlarımızın adlarının əbədiləşdirilməsi sahəsində görülən işlərdən söz açıb. Millət vəkili Gənirə Paşayeva milli qəhrəmanlarımız haqqında nəşr olunmuş kitabın vətən, xalq, dövlət naminə yaşamaq və mübarizə aparmaq ruhunun daha da güclənməsində xüsusi rola malik olduğunu qeyd edib. Milli qəhrəmanlarımızın hər birinin həyat və döyüş yolunun, şücaətlərinin gənclərimiz üçün bir örnək olduğunu bildirib. Digər çıxış edənlər kitabın milli qəhrəmanlarımız haqqında ən dolğun və əhatəli informasiya mənbəyi olmasından, onun qəhrəmanlarımızın tanınması sahəsində önəmindən və tərbiyəvi əhəmiyyətindən bəhs ediblər. Kübra Bayramova, Tofiq Abdullah, Cəlil Rəcəbli, Səs TV.